Vətən müharibəsində şəhid verən rayonlardan biri də Orduva dolub rayonun Təhcədüylün kəndi 5 şəhid verib vətən yolunda. Amma maraqlıdır ki, Göhnə rəhbərin dövründə bu kənddə şəhidlərin xatirəsinin əbədləşdirilməsinə icazə verilməyib. Baku TV Problemi şiflandradan sonra bu qadağa da aradan götürülüb. Ölkənin müxtəlif şəhər və rayonları kimi Ordubat rayonu da Vətən müharibəsində şəhid verib. Rayonun ucaqarı yerlərindən biri olan Döülün kəndinin yetişdirdiyi 5 igid müharibə dövründə qəhrəmancasına həlak olub. Amma əvvəllər bu kənddə şəhidlərin xatirəsinin əbədləşdirilməsinə müəyyən qurumlar tərəfindən icazə verilməyib. Bakı Təbiət Əməkdaşlarının ötən dekabr ayında Naxtovanda apardığı çəkişlər zamanı bu məsələ ilk dəfə işıqlandırıldı. İzlediğiniz gibi 2022 dekabr ayında Bakut Evi'nin efirinde bir materyal yayınlandı ve Şəhid ailəsinə qarşı hörmətsizlik başlığı ilə təqdim olunan materialda şəhid Aysman Əliyevin ailə üzvləri öz kəndlərində abidə tikilməsi üçün icazənin verilmədiyindən şikayətlənirdimiz. Material ifrəyə yayımlandıqdan sonra dərhal reaksiya gəlib və hazırda ailə üzvlərinin şikayəti əsasında məs Ordubat rayonunun Düylün kəndində şəhidlər üçün bir abidə kompleksi tikilir və tikinti işləri başa çatmaq üzrədir. Ondan sonra mənə çağırdılar, elə sizə müsahibə verəndən sonra günortadan sonra Cəlil müəllim hüquq şöbəsinin müdiri dedi ki, ujecsin məsələ həll olunmaq üzrədir. O zaman qeyd edeyim ki, hələ Fuad müəllim gəlməmişdi. Nümayəndə, prezidentin nümayəndəsi. Ondan sonra mən gəldim Orbada, ABD-yə imzaladılar, başçı, keçmiş başçı Əlişad Məmmədov. Və dedi ki, dəstək verəcək. Bir az da dəstək verdi, maddi dəstək verdi. Onun sonra bir neçə nəfərin də dəstəyi nəticəsində biz hardasa yaz aylarında, mart ayı başladığı tikmə bu səviyyəyə gətirdiq, çıxatdıq. Hardasa demək olar ki, biraz büdcəmiz bitdi. İnşallah Cumanəli Çıq alanında Fəət müəllim bizə bir dəstək verər. Bunu bitirərik, yekunlaşdırarıq. Abidənin qoyulması ilə bağlı hazırda müəyyən işlər yekunlaşsa da müsahibimiz maddi vəsaitin çatışmadığını da bildirib. Bu layihəni mənim dostum, qardaşım, mərhum İsmailli, prezident təqaüdçüsü memarımız hazırlamışdı 2021-ci ilin yanvarın 9-undur. Hardasa 2 il bu layihəyə icazə vermədilər. Atam təqdim elədi layihəni Əşhad müəllimə, dedi göndərəcək Naxçıvana, oradan rədd cavabı gəldi. Açıklamasında vermədilər. Ondan sonra mən öz Facebook səhifəmdə bunu paylaşdım, müxtəlif yerlərə getdim. Buna görə belli bir problemlər də yaratdılar amma dekabrın 15-i idi de səhv eləmirəm səhif. sizə birinci müsahibə verəndən sonra layihə öz həllini tapdı başladık işləməyə Kənd qəbristanlığında dəfn edilən Vətən müharibəsi şəhidlərinin məzarlarının ətrafında elə onların ailələrinin üzvləri, kənd sakinləri tərəfindən bərpai edilib və burada da abidə ucaldırılıb. Bir vaxtlar üstündən quş uça bilməyən Muxtar Respublikada Vətən müharibəsi şəhidlərinə qarşı biganə münasibətin sərgiləndiyi deyilsə də, ölkə prezidentinin apardığı islahatlarla ciddi kadr dəyişikliyi edildikdən sonra bu biganəlik də keçmişdə qaldı. Davam edirik. Bir müddət öncə həbsxanada ölən Vətən